Salam, Real Interview efirdədir. Ötən gün Azərbaycan kinosunun karifey, sözün əsl mənasında karifey nümayəndəsini itirdik. Və Eldar Quliyev sözün əsl mənasında Azərbaycan milli kinosunu yaradan rejissorlardan idi. Həm düşüncəsində, həm peşəkarlıq prinsiplərində Eldar Quliyev novator idi. Xüsusilə 60-cı illərin sonunda onun Azərbaycan ekranına bəxş etdiyi film Azərbaycan kinosunda bir yenilik, bir inqilab etdi. Və Eldar Quliyevdən danışacağıq. Eldar Quliyev Azərbaycan kinosunun görkəmli və əvəz olunmaz nümayəndəsi kimi. Həm söhbətimiz isə Azərbaycanın əməkdar incisənət xadimi, kinorejissor, kinoşünas Ayaz Salayevdir. Ayaz müəllim, hər vaxtınız xeyir, xoş gəlmisiniz. Salam. Ayaz müəllim, Azərbaycan mədəniyyəti dedikdə, ümumiyyətlə mədəniyyət anlayışı dedikdə, bura kino, teatr, musiqi, bir çox şeylər daxildir. Və çox az rejissorlar var ki, onlar bu adını sadaladığım sahələri milli mədəniyyətə çevirə biliblər. Və faktlar da o təhlillə göstərir ki, Eldar Quliyev öz filmləri ilə kinonu milli mədəniyyətə çevirə bildi. Bax, gəlin bundan danışıq. Eldar Quliyev necə buna nail oldu 60-cı illərin sonunda? Çətin bir dövrüdür hər halda. Eldar Quliyev təbii ki, son təxmin 70-ci illərdən başlayaraq Azərbaycan mədəniyyətində, nəinki kinoda, kinoda təbii ki, şübhəsiz, Azərbaycan mədəniyyətində çox belə, yəni ən belə görkəmli şəxslərdən biri olub. Çox tanınmış, çox yəni diqqət nəzərində olan bir şəxsiyyət olub. İlk növbədə təbii ki, öz yaradıcılığı ilə və öz yaradıcılığından başqa da öz kinoda elə bir ki, fəaliyyəti ilə, özü ilə, kinoda öz şəxsiyyəti ilə təbii. Eldar Quliyevin yaradıcılığını mən iki mərhələyə bölərdim. Çünki Eldar Quliyev unikal bu baxımdan, unikal yaradıcılığı bu baxımdan unikaldır ki, onun yaradıcılığını düz elə bil ki, birinci yarısı Sovet dövrünə düşüb və ikinci yarısı müstəqillik dövrünə düşüb. Balans yarada bildi 70-ci, 80-ci illər Sovet dövrüdür, 90-cı, 0-cı illər və s. bu müstəqillik dövrüdür. Və Eldar Quliyevin yaradıcılığı elə bil ki, mən deyərdim ki, bu müstəqillik dövrü Eldar Quliyevin bu yaradıcılığını həqiqətən də iki bir hissiyə böldü. 12-ci hissəsi fərqlidir. Eldar Quliyev yeni şəraitdə öz sözünü deyirdi və mənim aləmimdə ikinci yarısında daha çox öz sözünü deyirdi. O daha səmimi oldu. O dövr haqqında, o ikinci mərhələsində ürək ağrıyan bir qəlbi ekrana gətirdi, öz sənətkar qəlbini. Onun bütün filmləri, müstəqillik dövründə çəkilən bütün filmləri, ondan bir qədər əvvəl də götürsək, məsələn, Təxribat filmindən bəlkə. Təxribat filmində əslində Sovet dövlətində bir etiraz var idi. Bəli, bəli. O bütün filmlərində o öz zaman haqqında kədərli bir düşüncələrini, fikirlərini ekranda çatdırırdı. Ümumiyyətlə, siz bax qeyd edirsiniz ki, müstəqillik dövründə Eldar Quliyevin yaradıcılığı əslində Sovet dövrü ilə belə mənzərənin şahidi oluruq ki, balanslaşma yaranır. Amma Ayaz müəllim, 60-cı illərin sonuna gəlin yenə qayıdaq. Çünki 60-cı illərin sonunda Fransada, məsəl üçün, daha doğrusu 50-ci illərdən başlayaraq, məsələn, yeni dalğa var idi. Neorealizm formalaşmışdı artıq müharibədən sonra İtaliyada və başqa ölkələrdə də artıq yeni tendensiyalar yaranırdı və Azərbaycanda da 60-cı illərin sonunda birdən-birə heç bir Sovet qanununa tabi olmayan bir məhəllənin tarixçəsi ekrana gəlir. Söhbət Bir Canıb Şəhərində filmindən gedir. Yəni bu film Eldar Quliyevin pasportu oldu və o pasportun gəlin bir-bir o səhifələrini varaqlayaq. Eldar Quliyev, mən onu deyərdim ki, Eldar Quliyevin yaradıcılığında heç bir, yəni hansısa bir cərəyanın bir üzvü olmayıb. Onun yaradıcılığı həmişə fərqlənir. Amma həmişə danışırdı ki, neorealizm, mən neorealizm təsiri ilə məsələn, bir neçə rejissor fərqli olaraq, yox, mən razı olmazdım ki, onun yaradıcılığı, onun çəkdiyi filmləri hansısa bir cərəyanla oxşarlığı var. Mən bilirəm, onu mən təkcə yox, bütün kino aləm bilirdi. Kino aləm bilirdi ki, Eldar Quliyev Fellini-ni çox sevirdi və həqiqətən haqlı olaraq sevir, o Fellini-ni daha çox sevirdi və haqlı olaraq, çünki Fellini həqiqətən dahidir, həqiqətən kinonun zirvəsidir və Eldar Quliyev bilirdi kimi şefsin, yəni başa düşürdü və Fellini
Eldar Guliyev'in yaradıcılığında bir öz, ona göre de Fellini'ce Fellini öz yaradıcılığında hiçbir cereyana, hiçbir yanı sığmır ve tamamıyla Eldar Guliyev'in filmleri de bu bakımdan hiçbir cereyana, hiçbir yani onun filmlerine bakanda sen diyebilmezdin ki bu neyse hansısa bir dünya kinosunda rejissor özüne ölçü götürüp onu oksamak çalışır vesaire o öz sözünü deyirdi. Ve tekrar edelim daha çok yaradıcılığının ikinci mərhələsində. Baxın, bir canım şəhərində filminin gəlin üzərində dayanaq ki, nə üçün film inqilab etdi Azərbaycan Sovet kinosunda? Və bunu ümumiyyətlə Sovet kinosu adlandırmaq olarmı? Mənə elə gəlir ki, bəli, bir canım şəhərim filmi Azərbaycan kinosunda həqiqətən müəyyən bir yeni apava gətirib, amma mən demək istəyərdim ki, Eldar Guliyev'in yaradıcılığında diğer filmler de var ve onlar da dikkate layıktır. Eldar Guliyev yaradıcılığı hakkında danışanda bir canım şehrinde filminden danışmak o kadar da düzgün olmazdı. Gelin onun son filmler hakkında. Son filmler hakkında. Mesela ben 90'lı yıllardan bu yana Ne Güzeldir Bu Dünya, Girov, İstanbul Reisi, Dervişin Geyitleri. Görürsünüz ki hamısı fərqli janrda çəkilmiş filmlərdir. Və ümumiyyətlə, müstəqillik dövründə gəlin Eldar Guliyevin öz fikrini ifadə etmə qabiliyyətindən danışaq. Yəni, o müxtəlif janrlarda işləməyə bacarırdı. Eldar Guliyev yaradıcılığının ikinci mərhələsində elə bil ki, yaşadığı dövrə, yaşadığı Çində yaşadığı zamana ittiham eləməyə başladı. İttiham var idi. Bəli, bəli. Aha. Siz qeyd elədiniz, biz dünən sizlə görüşəndə dediniz ki, onun sonuncu bir ssenarisi var idi, qisas. Bəli. O çəkilmədi. Bəlkə o barədə biraz danışaq. Bəli, bu çox maraqlı bir ideyası var idi. O mənə, siz və bəlkə indi məndən başqa o vaxtda çox az adamın xəbəri var. Eldar Guliyev qisas mövzusunda bir film çəkmək istədi və mən həmişə ona deyirdim ki, Eldar müəllim, mütləq siz o filmi çəkməlisiniz. Mütləq çəkməlisiniz. Amma deyəndə o heç nə demirdi, amma artıq o yəqin özü hiss edir ki, artıq onun yaşı, onun yəni halı, səhhəti. Ha, səhhəti, bəli, film çəkməyə o qədər də imkan vermir və bu filmi o çəksəydi, filmin süjeti belə idi ki, hansısa bir qız onun kiminsə yaxın adamını öldürüblər və bu qız böyüyəndə öz qovumunu məcbur edir ki, bu adamı öldürsün, qisasını alsın. Aha. Qisasını, amma bu qız ağlayır. Qisas alır, amma bu çox həqiqətən çox insani bir hiss eləməkdir ki, adam qisasını alır, amma eyni zamanda ona peşman olur. Sən qisas almaya da bilmirsən, amma qisas alanda da peşman olursan, ağlayırsan və s. və s. Bu mövzu, deməli, elə siz Bir Cənub Şəhərində filmini, bilmiyəm adını çəkirsiniz, Bir Cənub Şəhərində filmini, sonra Girov filmini götürsək və o bu filmi çəksəydi. Artıq məlum olacaqdır ki, yəqin ki, onun yaradıcılığında bu qisas mövzusu qırmızı xətt kimi gedir və onu ən yəqin ki, narahat edən mövzularından biri idi. Biz o Qarabağ münaqişə şəraitində yaşayanda Eldar Guliyev həmin bu mövzunu, Qarabağ mövzusunu yəqin ki, sənətkar qəlbindən keçirib onu bu qisas mövzusu kimi dərk eləyirdi və s. və s. Haif o filmi çəkmədi, Haif o filmi çəkmədi. Heç bir o filmin ssenarisi yazılmışdı. Yəqin ki, ssenarisi də yox idi, sadəcə bir əhvalat idi. Və heç olmasa, mənə deyin ki, imkanım var. Eldar müəllim dünyasını dəyişəndən sonra heç olmasa onun bu ideyası haqqında mən tamaşaçılara hal-hazırda indi xəbər verim. Ümumiyyətlə, Ayaz müəllim, çox maraqlı bir, bax, siz sujet xəttini açıqladınız. Yəni, qisas filmi çəkilsəydi, deməli, onun bütün yaradıcılığı, belə deyək, Bir Cənub Şəhərdən başlayaraq tamamlanacaqdı. Amma gəlin məsələnin başqa tərəfinə də baxaq. Eldar Guliyevin bir filmi, mən bayaq qeyd etdim, 90-cı illərdə çəkdiyi, 98-ci illərdə çəkdiyi, Nə Gözəldir Bu Dünya, 90-cı illərdə əslində Azərbaycan kinosunun o problemli dövrünü əslində əks etdirirdi. Yəni, bir, belə deyək, xəstəxananın hüdudlarında. Bax, gəlin bu filmdən danışaq, çünki mən nədənsə həmin filmə baxanda başqa əcnəbi filmlərlə bir assosiasiya yaranır hardasa, Miloš Formanın filmi ilə məsələn. Miloš Formanın yalnız assosiasiyası ilk baxışdandı, çünki Ruhi Xəstələr Evindən söhbət gedir. Əslində, orada tamam mövzu başqa idi. Ruhi Xəstələr Evi
Eldar Guliyev'in filminde o yəqin ki o yeni o 90-cı illərdə dünyada Sovet İttifaqında və Rusiyada baş verən o qalmaqal o 90-cı illər ki hal-hazırda Azərbaycanda da 90-cı illər belə yaddaqda yəqin ki onu o sənətkar qəlbi yenə onu bir ruhi xəstələr kimi evi kimi belə bir şey kimi görüb vəsair belə deyərdi. Aha. Ayaz müəllim, gəlin bir qədər də Eldar Quliyevin məhz pedaqoji fəaliyyətindən danışaq. Siz özünüz də İncəsənət Universitetində dərs deyirsiniz və Eldar müəllim də İncəsənət Universitetində dərs deyən ilk, kino sənətindən dərs deyən ilk müəllimlərdən olub. Hətta aktor sənətindən başlamışdı, səhv eləmirəmsə. Bax, o pedaqoji fəaliyyətə gəlin baxaq. Çünki Eldar müəllim son müsahibəsində müəyyən etiraflar etdi. Dedi ki, hətta mənim müəllifi olduğum, yaratdığım studiyada, debüt studiyasında belə də tələbələr, o vaxtki uşaqlar mənim qoyduğum xətti tam yerinə yetirmədilər. Siz necə görürsünüz? Yəni, Azərbaycan kinosunda Eldar Quliyevin pedaqoji fəaliyyəti, sonra onun debüt studiyasındakı fəaliyyəti hansı missiyanı yerinə yetirmiş oldu? Yəni, o missiya öz məqsədinə çatmışdımı əslində? Eldar Quliyev bir müəllim kimi, tələbələr tərəfindən çox sevilən bir müəllim idi və həm şəxsiyyət kimi, öz alicənablığı ilə, xeyirxahlığı ilə o fərqlənirdi. Çox fərqlənirdi və tələbələr tərəfindən o ki, qaldı debüt studiyasına rəhbərlik, şəxsən mən özümdən danışa bilərəm. Siz orada film çəkmişsiniz. Nəinki, mən, ümumiyyətlə, mənim ixtisasım kinoşinasdır. Mən rejissor ixtisasını almışam və ilk addımı, ilk qədəmi kinoya bir rejissor ki, məhz Eldar müəllimin sayəsində qoymuşam. Mən artıq film çəkmək istəyim yarandı. O da necə yarandı? O, Sovet hökuməti dəyişməsəydi, Sovet İttifaqı qalsaydı, mən ümumiyyətlə film çəkmək niyyətində deyildim. Amma artıq mən gördüm ki, quruluş söhbət 87-88-ci illərdən gedir, mən gördüm ki, artıq bu sistem dağılır və öz-özümə dedim ki, artıq sənin vaxtın gəlib çatdı. Və bilim ki, debüt studiyası açıldı, Eldar müəllim, bir senarim vardı, heç yadımdan çıxıb, o qısa metrajlı bir bədii hansısa bir filmdir, çox zəif bir ideya idi, heç mən yadımdan da çıxıb. Onunla Eldar müəllimin yanına gəldim, o dedi, çox belə hörmətlə, sən istəməzdin sənədli film çəkmək, dedim, hansı? Deyir, bu Hacı Cənabın Taxıyevın qızı Sarı xanım hazırda sağlayır, bax, ona son dərəcə maraqlı bir müəllim, mən təbii ki, İki əlimlə yapışdım o mövzudan, film çəkdim və Sara xanım bugünə qədər, yəni dünyasında Sara xanım tarixi bir şey, ekranda öz əksini tapıb, həmişəlik əbədi olaraq lent vasitəsilə tarix üçün qorub sağlamı və bu ilk növbədə Eldar Quliyevin sayəsində oldu. Bu ilk növbədə mənim aklıma gəlməmən bilirdim ki, Sara xanım var belə bir adam, valideynim, mənim şişmişəm, küçədə göstəriblər onu mən bilirdim, amma mənim aklıma gəlməzdi ki, bu mövzuda film çəkmək olar, məhz bu Eldar müəllimin təklifidir və həmişə onu, Eldar müəllimin sağ vaxtında ona həmişə onu demişəm, ona həmişə buna görə minnətdarlığımı bildirmişəm. İndi də minnətdarlığımı bildirirəm ki, bu ilk addımımı mən debüt studiyasında Eldar Quliyevin sayəsində elədim və sonralar da müəyyən vaxtlarda o mənə dəstək göstərirdi. O yeri gəlmişkən, qısa müddət ərzində Azərbaycan Kinematografiya İttifaqının rəhbəri idi və o Azərbaycan İttifaqının tarixində bu çox gözəl bir mərhələ idi, seçilən bir mərhələ idi. Eldar Quliyev orada rəhbərliyə eləyəndə. Ona görə də sonralar Azərbaycan Kinorejissorlar Gildiyası yaradanda heç kimin şübhəsi o adamlar ki, o təşəbbüs, o Gildiyası yaradı. 40 nəfər təxminən təşəbbüs qrupu var. Bəli, heç kimdə şübhə olmadı ki, onun rəhbəri Eldar Quliyev olsun. Və ömrünün sonuna qədər də o Azərbaycan Respublikası Kinematografçılar İttifaqının katibi oldu. Üstəlik, Kinorejissorlar Gildiyasında artıq fəxri prezident idi. Fəxri prezident olub və onu da deyim ki, son illərdə mən Azərbaycan Film Kino Studiyasında baş redaktor idim. Eldar müəllim də Bədii Şuranın üzvü idi və şəxsən mən həmişə və təkcə mən yox, səbirsizliklə onun gəlməyini, onun Bədii Şuranın iclasına gəlməyini gözləyirdim. Çünki o orada, mən sizə deyim, son dərəcə ağıllı fikirlər söyləyirdi. O ömrünün son günlərinə qədər hər şeydən xəbəri var idi. Bəli. Nəinki hər şeyi düzgün görürdü. Çox
ayık bir insanıydı ve Eldar Mellem'in bir de siması, o belli şuralarda o daha bir tarafı da açılıp o çok güzel her şeyi başa düşürdü. Çok dakik her şey hakkında değirdi. Fikrini çok dakik söyleyirdi. Çok böyle açık ve bu bakımdan ve o ben diyardım ki Azerbaycan kinosunun talihi hakkında çok narahat şekilde. O narahatlık yeri gelmişken bizim müsahibemizde de var. O narahatı o gitti. Dünyasını değişti. Çok böyle büyük bir narahatçılık hissiyle bu bakımdan. Ama onu da geleyim ki aslında Eldar Müəllimin Azerbaycan kinosunda koyduğu ideyalar, fikirler hele gelecekte de Azerbaycan kinosunun inkişafına öz tövbelerini verecek. Yani bu aslında mütefekkire məxsus olan bir hususiyyətdir. Yani o belə deyək, fikirler, o ideyalar ki Eldar Müəllim tərəfindən ortaya ileri sürülmüşdü, ortaya atılmışdı, onlar hələ bir neçə il Azərbaycan kinosu üçün kifayət edəcək. Mən belə fikirləşirəm. Eldar Quliyevin ən ilk növbədə onun filmləri 15 filmin 15 tam metrajlı bədii filmi müəllifidir. Bir də film konsert deyəsə var. 15 tam metrajlı bədii. Abşeron ritimləridir biri də. Bəli, bəli. 15 tam bədii filmin müəllifidir və bu filmlərə baxanda 1969-cu ildən başlayıb 70-ci illərdən başlayaraq ta son illərə qədər ölkəmizin tarixini bu filmlərdən də gələcəyin tənqidçiləri, gələcəyin kinoşünasları bu filmlərdən də öyrənəcək. Yəni bu filmlər həm də bir növ salnamədir əslində. Bəli, bəli. Bu baxımdan nəyin salnaməsi? Ruhun salnaməsi, mənəvi həyatın salnaməsi. Mənəvi abhavanın, mən bu dəqiq belə deyərdim, mənəvi abhavanın salnaməsidir. Və son olaraq Tayət müəllim bir sualım da olacaq. Bax, elə əslində mən istəyirəm ki verilişin əvvəlində qoyduğumuz məsələyə qayıdıq. Milli mədəniyyət. Ümumiyyətlə, milli mədəniyyətlərin yaradılması dahi şəxsiyyətlər tərəfindən bu proses necə gedir və necə gedəcək bundan sonra? Bax, zaman dəyişir, nəsil dəyişir. Yəni, insanlar istafiyyəti verirlər həm sənətdə, həm həyatda. Milli mədəniyyəti biz necə saxlamalıyıq, necə qorumalıyıq? Bax, bu dəyər, Eldar Quliyev özü bir dəyərdir. Bu dəyərləri biz necə qorumalıyıq? Eldar Quliyevin yaradıcılığını xatırlasaq, mən ilk növbədə siz milli mədəniyyətin kino vasitəsilə təbii qorub saxlaması deyirsinizsə, ilk növbədə Eldar Quliyevin ən başlıca, xüsusilə mən təkrar edirəm, yenə də yaradıcılığının ikinci dövrünü daha çox son müstəqilliyi özünü göstərən səmimiyyəti qeyd edirdi. Eldar Quliyev bir rejissor kimi səmimi rejissor idi. Bir insan kimi də səmimi idi. İnsan onda iki yüzlülük yox idi, ali canablıq var idi. Bir rejissor kimi də o səmimi. Adam, bilirsiniz necə, adam səmimi olanda o qədər bir qədər müdafiəsiz olur. Sən səmimi olursan, qalanlar sana səmimi deyil məsələn. O səmimi olmaq çox çətin bir şeydir. Sən gülməli olmayasan, sən zəif görünməyəsən, amma eyni zamanda sən yaradıcılığında mən deyim. Eyni zamanda sən səmimi olmalısan. Eldar Quliyev bu baxımdan səmimi idi və siz kinonun gələcəyindən danışırsınızsa, ilk növbədə bu səmimiyyət təbii ki, başqa cəhətlərdə lazım, amma səmimiyyət kinonun inkişafının ən başlıca şərtlərdən biridir. Əziz müəllim, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və böyük sənətkarımızla bağlı fikirlərinizi, xatirələrinizi bölüşdüyünüzə görə. Minnətdarıq sizə. Çox sağ olun. Qeyd edək ki, Real İntervyunun həmsöhbəti Azərbaycanın əməkdar incisənət xadimi, kinorejissor və kinoşünas Ayaz Salayev idi. Biz Ayaz müəllimlə ötən gün dünyasını dəyişmiş Azərbaycanın xalq artisti, Azərbaycan kinematografının görkəmli nümayəndəsi Eldar Quliyevdən danışdıq. Salamat qalın.